Ötən gün xalq artisti Mələk xanım Əyyubovanın bloger qızı Nəzrin Nəcəfovanın xınası baş tutub. Nəzrin yaxın rəfiqələrini bir araya yığaraq məkanlardan birində özünə kiçik xına məclisi təşkil edib. Bloger bu barədə sosial şəbəkə hesabında bildirib. O, xınasından olan özəl görüntüləri sosial şəbəkə izləyiciləri ilə bölüşüb. Xatırladaq ki, Nəzrin müğənni Mərdan Kazımovla ailə quracaq. Cütlüyün toyu bu ayın 22-sində paytaxt məkanlarından birində baş tutacaq. Bir neçə gün əvvəl onların nikah mərasimi keçirilib.